Məsələn, mən bir ildə mən bura gəlib gedirəm, mən işsizlik qeyd yoxdur. Bir ildə mən burada işlə təmin oluna bilmirəm. Niyə? Səbəb nədir? Ali təhsilli ol, sən gəl Göygöl rayonunda məşğulluqda, sən qeydiyyatda ol, sən işinə təmin edəməzsinlər. Bir dənə qəbul şöbəsində xanım bildirsin ki, sən get neynisən elə, mən sənə cavab vermək qabiliyyətində deyiləm. Mən sadə edim, gedmək mən sənə elə, bayaq deyirsiniz ki, get neynisən elə, deyirsiniz ki, mən ona cavab vermək qabiliyyətində deyiləm. İş şahidi yaptım, mən o işimə uyğun sual vermişsən, ona görə mən siz deyirsiniz ki, ümumiyyətlə, mən sizə cavab vermək məcburiyyətində deyiləm. Lişin suallara mən cavab vermirəm. Biz Lişin sual vermədik axı. Sən telefonu qoyub ora nə yazırsan elə? Hansı telefonla nə yazıram? Mən bu, bu mənim hüququmdur, haqqımdır mən nəyisə yazmaq. Siz onun qarşısını ala bilməzsiniz. Hörmətli izləyicilər, bu ərazi indi Göygöl rayonunun ərazisidir. Hal-hazırda bu bələdiyyənin balansındadır. Buranı indi paylanış eləmək istəyirlər. Deyək ki, sakinlərə həyat yanı torpaq sahəsi paylayacaqlar, amma buranın ən yaxşı yerlərindən Göygöl rayonu icra hakimiyyəti başçısı Arif Seyidovun tapşırığından Arif Seyidova obyekt yerləri kimi cızlanıbdır. Xəttlənibdir ki, indi paylanışda ona verilsin. Bax,